Herkese salam ve kanalıma yeni videoma hoş gelmişsiniz. Sizi görmeye çok şadım. Həftə sonudursa biz yine Bakıdan biraz uzaqlaşdıq. Bol enerjiylə, bol güclə biz Şamaxıya yollanırıq. Əslində bir həftə boyu planlaşdırırdıq ki, başqa bir rayona gedək, amma hava durumu imkan vermədi. Şamaxının girişində böyük bir qayalı market var idi. Ora girdik. Nə lazımdısa bazarlığımızı elədik. Oradan çıxandan sonra biraz getdik və qabaqda çoxlu ət dükanı var idi. Dayandıq bir yerdən. Yoldaşım getdi ət almağa. Mən isə onu gözləyənə qədər oturdum, bir stəkan çay içdim. Ne kadar çörek aldınız, vay vay. Və yenə də yolumuza davam elədik. Gəzməyə çıxmamışdan qabaq həftə boyu baxırıq hansı rayona gedəcəyik. Bütün maraqlı, gəzməli yerləri bir yerə yazırıq, yadımızda saxlayırıq və ondan sonra yola çıxırıq. Şamaxı buketə baxın, necə də qəşəngdir. Hər rəngdən var. Biz isə yenə dayanmışıq, ət alırıq. Semiçka hələ kiçitləyirıq. Bu dəfə belə arahis götürmüşəm. Belə. Buranın havası öz sözünü deyir. Şamaxıya getmək üçün birdən-birə planlaşdırdıq. Çünki bayaq dediyim kimi biz hara getmək istədik, oradakı hava durumu çox pis idi. Güclü leysan yağış gözlənilirdi və ona görə biz qorxduq. Çünki biz bu dəfə ev tutmayacağıq, palatkada qalacağıq. Və yağışlı hava bizim üçün heç uyğun olmur və ona görə fikirləşdik ki, bu həftə evimizdə qalaq, növbəti həftə gəzməyə gedərik. Amma yoldaşım axşamdan dedi ki, yox, sabah biz Şamaxıya gedirik. Bir gözəl yer tapmışdı, harda biz dayanacağıq və bizim yolumuz Yaşıl gölədir. Görürsüz, hələ qabaqda da maşın gedir. Hələ neçə dənə böyük bir avtobuslar turistləri aparırdı həmən biz getdiyimiz yerə. Xeyli cəmaət çıxmışdı Bakıdan. Birlikdə biz yol boyu yolda rastlaşırdıq həmən o maşınlarla. Çox maraqlı idi. Yollar da çox qəşəng idi. Hər tərəfdə yaşıllıq görsənirdi. Artıq yay demək olar ki, bitir. Biz isə bircə dəfə palatkada qala bildik. Çünki fikirləşirdik ki, yay başlayanda hər həftə sonu gedərik bir Azərbaycan rayonunda dayanarıq. Palatkamızda yatacağıq, istirahət eləyərik. Amma yay Bakıya bu il biraz gec gəlmişdi deyə ona görə biz də biraz gecikdik. Əvvəl yol çox qəşəng idi, bütün yol asfalt idi, amma məkana 3 kilometr qalanda qruntavoy yol başladı. Amma elə də pis çətin bir yol değildi. Bircə bu tərəflər çətin yol olmuşdu, çünki burada çayın üstündən keçmək lazım idi. Bizim maşın sedan olduğuna görə biz biraz narahat olmuşduq, amma çox şükürlər ki, bizi çox qəşəng bu çayın üzərindən keçirtdi. Ne qəşəng dırmaşdı. Cip diye. Öyle kalayım hacı. Ya. Точно. Нет. Озеро еще впереди. Çox şükürlər ki, çox rahat üstündən keçdik. Heç əziyyət çəkmədi yoldaşım. Biz isə oturduq və yolumuza davam. Bayaq dediyim kimi, həmən məkana gedib çatana qədər 3 kilometr baxın belə qruntavoy yoldur. Həm də ki, toz, torpaqlı bir yol idi.
Bu kənddə nə qədər ki evlər var, hamısı kirayə verirdilər. Əsl biznes baxın bu kənddədir. Kirayə evi isə qiyməti 80 manatdan ondan da yuxarı qalxırdı. O da evin seçimindən asılı idi. Nəhayət ki biz getdiyimiz məkana gəlib çatmışıq, amma bütün sürpriz hələ də qabaqdadır. Buranın yolları bizim çox xoşumuza gəldi. Hər iki tərəfdən yaşıllıq idi, hündür ağaclar idi. Bir dənə narahatçılıq bilirsiniz nə idi? O cırcıramalar. Ay nə qədər bu kənddə cırcıramalar var. Həddindən artıq çoxdur. Mən bilmirəm buradakı cəmaət necə yaşayır. Yaşıl gölün yanında palatka qura bilmədik. Kamp eləmək üçün bir nəfərdən 8 manat pul istədilər. Ona görə biz oradan çıxdıq və başqa bir yer axtarırıq. İnternetdə görmüşdük ki, güya pulsuzdur, amma pulsuz deyilmiş. Bir nəfərdən 8 manat pul istədilər. Burada da həmçinin bizdən pul istədilər. Allahın torpağında bir yerdə palatka qurmağa icazə vermədilər. Dedilər ki, 50 manat ver, gir, palatkanı qur və yat. Dəhşət. Yəni bir sözlə dəhşət. Bunlardan nə stul istəyirik, nə nədən adı qab-qacaq istəyirik, heç bir şey. Hər şey özümüzdə var. Amma yenə də bizdən pul istədilər. Dəhşət də, yəni dəhşət bir sözlə heyf deyil. Gürcüstanda harda istəyirsən get, yeməyi, içməyi gətir, qoy, qur. Pulsuz hətta ailəyə şərait qururlar. Qəşəng bulaqlar var. Sonra qəşəng bisetkalar düzəldirlər. Pulsuz gir, işlət. Amma burada bir addım eləyirsən pul istəyir. Sadəcə olaraq ki, oradan bura, o boyda yol gəlmişik, ona görə özümüzə əhval ruhiyyəni pozmaq istəmirik deyə ona görə razılaşdıq. Kimin yoxdur kitabı? Düz bir il bundan qabaq bu palatkanı qurmuşduq. İndi isə biraz əziyyət çəkdik. Çünki unutmuşuq hansı dəmir hansının yanındaydı. Amma hamımız birlikdə biz onu bacardıq. Mən də elə şey var, dəmir oxşayır amma çox yumşaq. Bizim palatkamız çox böyükdür, 3 otaqlıdır. Burada düz 12 nəfər qala bilər. Çox genişdir, rahatdır və orada əyilib gəzmək lazım deyil. Palatkanın hündürlüyü 2 metrdir. Bu ortaydı, sarı ortaydı. Kapadı. Ortaydı. Давайте надо выровнять. Давайте мне. Мам, дай мне хоть. Подожди, это что, сломанное, что ли? Одно сломанное было. Sen böyle getirin. Ne kadar şu. Gelin uşaqlar bunu sen veriyorsun. Zeyran sen bu tut Murat. Tut. Ben buraya Ayak tut. Ben ne yaptım? Kom diyor. Kırış yeter. Hadi kırış o. Balacalar. Bunu. Niyetin adı üstüne. Mama, я специально поняла, как это делать. Да? Yo, bunu. Ты перекрутила там, посмотри. Давай я сделаю, Мурат. Мама. Bunu senin de tat. Bunun hiçbiri yedi.
Palatkamızı qurduq. Altından belə falqa qoyuruq ki, soyuq olmasın. Ondan sonra üstünə oje pastelimizi düzəcəyik. Salam aleykum. Bizim pastelimiz hazırdır və ona görə qapını artıq bağlamaq lazımdır ki, toz torpaq içinə dolmasın. Kim yatmaq istəsə girib rahat yata bilər. Palatkamızı qurduq, bitirdik və indi keçirik yemək hazırlamağa. Bu bizim həm səhər yeməyimiz olacaq, həm də ki günorta. Hamının sevimlisi kartoşka qızartması qızartdıq və üzərinə yumurta vurduq. Həmçinin samovarı da qaynatmağa qoymuşduq. Artıq samovarımız da qəşəng qaynadı və təzə çay dəmləyək və başlayaq səhər yeməyimizi yeyək. Belə qəşəng, tərtəmiz təbiətdə oturursan, samovar çay içirsən, heç adam yemək də belə istəmir. Ancaq səhərdən axşama kimi qaynar, qəşəng samovar çay içəsən. Bir dənə təndir, çörək və pendir burada elə bil kabab kimi gedir. Deyirəm ki, Şamaxılı millətə baxında deməli burada samovar çay eləyirik və oradakı odunları götürürəm. Nə deyirsiniz ona? Odundur, çırpıdır, çıngıdır, bilmirəm nə deyirlər ona. В общем, onları götürürəm və balaca bir uşaq, hardasa 10 yaş olardı. Deyir, istəyirsiniz sizə odun gətirim. Pulla satırdı bizə odun. Bizim kişilər də yazığı gəldi, dedi ki, gətir. Gətirdi və bunu bizə 2 manata satdı. Baxın bu odunları. Hansıları ki, mən oradan yığırdım. Mən də elə bildim, qalın belə odun gətirəcəkdən. Bunları 2 manata. Görürsünüz, balaca uşaqlar burada necə pul eləyirlər. Yeməyimizi yedik, biraz istirahət elədik, hətta biraz da yatmışıq. Çünki səhər tez durmuşduq deyə, ona görə biraz yorğun olmuşduq. Biraz yatdıq, sonra durduq, getdik Yaşıl gölə. Biz Yaşıl gölün düz yanında dayanmışdıq. Buna bir tane kalır. Titanic. Uşaqlar Kataramada sürənə qədər biz yoldaşımla burada çoxlu fotosessiya eləmişik. Bir də balıq tutanlara baxırdıq. Xeyli balıq tutanlar var idi burada. Amma düz əməlli balıq tuta bilmirdilər. Göl dolu balıqla idi. Amma onlar nədənsə tuta bilmirdilər. Mənə elə gəlir ki, burada əgər kimsə balıq tutsa, pulsuz onlara heç kim verməz, tərəziyə qoyacaqlar və həmən o balığı satacaqlar. Çünki burada hər addım puldum. Bu arada bir dənə katarama 12 manata idi.
Burada da bir balaca baseyn var idi. İçində də xeyli balıqlar idi. Bunlar hamısı farel balığıdır. Hər rəngindən burada var. İstədiyini seçə bilərsən. Həmən restoranda bunu qəşəng qızardırlar və onu oturub yeyirsən. Əlbəttə ki, bu farel də satılırdı buradan. Biz artıq çoxlu gəzdik. İndi isə axşam yeməyi hazırlayırıq. Axşam yeməyimizi yeyək. Ondan sonra qəşəng bir dənə yenə samavar çay dəmləyək və səhərə kimi oturaq, semiçka çitlayaq, söhbətimizi eləyək. Yeməyimiz artıq demək olar ki, hazır idi. Salatımızı, hər bir şeyimizi qəşəng doğradıq. Yeməyimizi yedik. Qalan istirahət saatları mən sizə çəkmədim və keçək növbəti günə. Biz dayandığımızın yerin yanında bir dənə şəlalə var idi. Xalıç şəlaləsi. Biz də dedik, gəl gedək ora. Orada deməli maşın yolu yoxdur, yalnız ayaqla gedə bilərsən. Bağlayırdılar manzara. Buradan göstereyim. Oy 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 oy. Deyirəm ki, təsəvvür eləyin. Sel su aparır buranı. Birdən-birə güclü yağış yağdı. Sel su apardı. Bizi də iki ailəni yox eləyəcək. Axı burada nə vaxtsa olmuşdu, görürsüz o başdan oraya qədər sel aparmışdı. Dəhşət olacaq. İraq olsun. Cırcıramanın səsinə bax yenə. Qəşəngdir. Buradan görsənir. Murat Ceyranla ilişib orada. Bu cırcıramanın səsi dünən bizə heç yatmağa imkan vermədi. Bütün günü baxın Şamaxıya çatandan cırcıramanın səsindən sıxıldıq da. Axır beynimiz sirkələndi. Ürəyimiz bulandı. Biz öyrəşməmişik axı belə şeylərə. Yaxşı ki, üz üçün disk var idi bizdə. Pambıq disk var. Onları qulağımıza taxdıq. Bir sakitçilik oldu ki qulaqdan. Beynimiz dincəldi. İndi yenə biraz öyrəşmişik növbəti gündür deyə. Biraz öyrəşmişik. Yoxsa bu səs adamın beyninə işləyir. Biri var ki, bir neçə saat bunların səsi adama xoş olur da, dincəldər. Amma bu dayanmadan özdə elə qışqırılır ki. Oy, düz qulağımın içinə. Da, опять da, pravda? Опять начали они вот так звенеть. Здесь много их. Da, hardakı çoxlu ağaçlar var. Səs daha çoxdur. Nəhayət ki, bunlar gəlib çatdılar. Ceyran batmışdı. Buksavat elədi. Nəhayət ki, gəlib bizə çatdı. Da, видишь, опять здесь cırcıramanın səsi yenə. Очень много. Очень много, да. Oy. İçəri girdikçə, здесь колючки будут, Murat. Burada çoktu ya. İçəri girdikçə. Da, oy, həqiqi. Ay aman. Başladı yenə. Ceyran tapkası onun içine girip. Молодец, Murat. Halal olsun Murat Ceyran batmışdı. Zaten Murat o pahalı yerli kız anneycisi de ama biraz cırar. Yine ayağımı koydum. Ceyran tapkası içine ben yine girdim. Bir dənə palçıq var idi. Ceyran da sağ olsun girib palçığın içinə. Hamı getdi, bir dənə Murat qaldı. Ceyranın ayaqqabısını, tapiçkanı təmizlədi, yudu. Sağ olsun qaqaşı. Ay Ceyran, nə yaxşı ki Murat bizdə var da Ceyran. Da, nə yaxşı. Allahımıza şükür. Oy, hələ ki siz bu gözəlliyə baxın. Düz meşənin ortasındayıq. Daşlara baxın.
Bütün şey olublar. Üstü daşlar bütün mamır oldu. Şəlaləyə gedən yol 1600 metr idi. Amma sizə deyim ki, orada bəlkə də 1600 metrdən çox olar. Ya da ki, bəlkə elə 1600 metrdir. Sadəcə yuxarı qalxırsan deyə çox çətindir. Ağır bir yol idi. Amma biz dayanmadıq. Bizə belə bir yollardan keçməyə çox maraqlıdır və uşaqlar da yorulmadılar. Onlar da çox maraqla bu yolları keçirdilər. Yaxşı ki, özümüzlə 2 litr su götürmüşdük. Həmən o suyu içə-içə bu meşələrdə gəzirdik. Bu большой. Hardasa 700-800 metri keçdik və ondan sonra gördük ki, burada belə bir zaborla bağladılar. Çox maraqlı gəldi. Bu nədir, bu nədir və görün nədir. Vodopada giriş pullandı 2 manat bir nəfər. Тут, он говорит, животные, это могут быть. Там был знак. Там был этот знак. Она уже Baxın, умерла. budur səs çıxardan qurudu. Həqiqi, elə ağacdan səs. Da. Nə qədərdir. Baxın, bunlardır Niyə, səs они все вышли. eləyən, bizə imkan vermirlər burada istirahətimizi eləyək. Baxın, bunlardır, bunlar. А ты бы смогла? Нет. Səs eləyirlər. Yapışıblar bura. Не, они уже высохли. Quruyublar da. Bu cırcıramalar bizi o qədər bezdirmişdilər ki, birinci günü dəhşət. Biz artıq ağlamaq istəyirdik bunların səsindən. Yaxşı ki, sumkamızda pambıq var idi. İnanırsınız, hamımız qulağa pambıq taxmışdıq ki, heç olmasa başımız biraz dincəlsin. Мурат, я бы даже не пробовал. Da. Ya bak burada пока что спокойно, ну ты возможно просто. Bir daha bu adam bunu bizden Və nəhayət ki, biz gəlib çıxmışıq həmən o Xalid şəlaləsinə. Adama deyərlər ki, belə bir daşlı yollarla uşaqları sən hara aparırsan axı. Başqa turistlər gəlib aşağıdan baxırdılar, amma biz düz onun başına çıxmaq istədik. Və yaxşı ki, bizdə hər bir şey yaxşı qurtardı. Tapçıqamız cırıldı. Elur çıxış yolu tapdı. Ayaq yalın getməkdənsə deyir belə yaxşı.